Azərbaycanın təhvil verdiyi 15 nəfər erməninin vəziyyəti Ermənistanda təəccüb doğurmaya bilməz. Çünki onlar bizim görməyə adət etdiyimiz və ermənilərin bizə qaytardığı şəxslərin durumunda deyil, onlardan kifayət qədər yaxşı vəziyyətdədir. Bu, bir daha Azərbaycanın məqsədinin hansısa bir ermənini cəzaya məruz qoymaq deyil, vətəndaşlarımızın təhlükəsiz şəkildə azad olunmuş ərazilərə geri dönə bilməsini təmin etmək və Qarabağda başlatdığımız yenidən qurma işlərini başa çatdırmaq olduğunu göstərir. Bunu hərbi ekspert Ədalət Verdiyev deyir. O, 15 nəfərin qaytarılmasının Ermənistanda bir mənalı qarşılanmadığını da bildirir. Bunu Paşinyanın Facebook paylaşımına yazılan şərhlərdən də görmək mümkündür. Onlardan biri aşkarcasına Paşinyanın statusunun altında yazmışdı ki, Ermənistanda azad yaşamaqdansa Azərbaycan həbsxanasında qalmaq daha yaxşıdır. Digər biri isə görünür ki, Azərbaycan həbsxanalarında ərzaq kalorisi azad Ermənistan vətəndaşının qəbul etdiyindən daha artıqdır. Və bu tipdə statuslarda paylaşmışdım. Mən də buradan biraz şübhə duydum ki, yəni gələcəkdə bu statuslar Azərbaycan tərəfinə ermənilərin belə deyək, ərzaq tapmaqda və yaxud da işsizlik və yaxud da doyunca yemək tapmayan insanların Azərbaycan tərəfinə axın etməsinə səbəb ola bilərmi? Bu biraz sarkazmla səslənsə də, amma bunu istisna da eləmək olmaz. Çünki artıq bunun ilk siqnallarını biz həm də birbaşa baş nazirin belə deyək, statusunun altında görürük. Yazanların da kateqoriyası kifayət qədər savadlı kateqoriyadır. Ədalət Verdiyev Ermənistanın baş naziri vəzifəsini müvəqqəti icra edən Nikol Paşinyanın biz Azərbaycana bu ölkənin minalanmış ərazisinin yalnız kiçik hissəsinin xəritəsini vermişik deməsinə də münasibət bildirib. O, bunun yaxınlaşmaqda olan seçkilərdə səs qazanmağa hesablanmış bir addım olduğunu deyir. Müxalifətin də ən böyük təpkilərindən, təzyiqlərindən biri də Paşinyana qarşı bundan ibarət idi ki, sən burada müxtəlif bəyanatlar səsləndirirsən, amma vətəndaşlarımızın azad olunması üçün heç nə edə bilmədi. Bu təzyiqlərdən Paşinyanı qutaran Azərbaycan tərəfinin atdığı humanist addımlar oldu. Mən çox gözləyirdim ki, Paşinyan bugünkü çıxışını məhz Azərbaycana təşəkkürdən başlayacaq. Qalan rayonların xəritəsinin verilməsinə gəldikdə isə Ermənistan tərəfi heç bir real o xəritələri verməmək üçün real bir mexanizmlərə malik deyil. Əksinə, Azərbaycan ordusunun əlində kifayət qədər ciddi və geniş potensiallar mövcuddur. Biz son 200 ildə ordumuz özünün ən yüksək mənəvi psixoloji ruh yüksəkliyini yaşayır. Bunun tam əksi isə Ermənistanda müşahidə olunur. Yəni, dağıdılmış, darmadağın olmuş o 27 minə yaxın fərari yaralı və ölü olaraq itirən erməni ordusunun yalnız gücü bu tip bəyanatlara çatır. Düşünürəm ki, gələcək proseslərdə Ermənistan tərəfi digər ərazilərin xəritəsini Azərbaycana təqdim etməlidir. Qeyd edək ki, əldə edilmiş razılığa əsasən 2021-ci il iyunun 12-sində Ermənistanın Ağdam rayonu üzrə 97 min tank və piyada əleyhinə minanı özündə əks etdirən xəritələri Azərbaycan tərəfinə təqdim etməsi müqabilində saxlanılan 15 nəfər erməni Azərbaycan-Gürcüstan sərhəddində Gürcüstan nümayəndələrinin iştirakı ilə Ermənistana təhvil verilib.